bütün analara deyirəm, fəxr etməliyik biz. Biz bu cür oğullar böyütmüşük, qəhrəman, cəsur. Olmağına çox fəxr edirdi. Həmişə deyirdi ki, mama, səndən soruşanda nə deyirsən? Deyirdim ki, oğlum. Sonra deyir, oğlum nə işdir? Deyirdim ki, spetsnaz. O spetsnaz sözü ona o qədər şərəf duyurdu o spetsnaz olmağı ilə, xüsus təyinatlı olmağı ilə. Çox fərəhlənirdi. Dedi, xala, Nicat qısa müddətdə bizə dirri öyrətdi. Nicat birdir, şişə su tapır, butulka su tapırdı ona. Əskər yoldaşlarının arasında bölürdü hamıs. Zaten döyüş yolu qısa oldu, amma çox şərəfli. 6-sına 7-sinə keçən gecə fiziyoli uğrunda döyüşlərdə şəhid oldu. Şəhidlik ucalırdı, zirvədi, amma bunu şəhid anaları için demək çox çətindir. Zaten balaca ürəyinə dünya yerləşirmiş. Zat 15 əsgəri xilas edib, 16-sında alayca gedəndə komandir deyib ki, sinov gedmədə, güllə yağış kimi yağır. Deyib, mənim əsgəri yoldaşımın biri qalıb orada, gedim onu da gəlir. Onu da gətirəndə, qırat düşüb, bunlar qalıb metr aldı. Onun həmi döyüklücü, həmi uşaqlığı necə səhbaşa salıb. O bir oğlanıydı ki, yox, getmə söhbətini deyir, heç mən adımı, mən gedirəm. Mən niyə qalıram, qalmıram, gedirəm, ne deyir, gedirəm. Qolumda çimədə duracam, mən gedirəm. Mən qalma, heç vaxtı qalmaram, dedi. Mən getməliyim. Mən vətənim üçün getməliyim. Ey vətən oğlu düşün, bil ki tənindir bu vətən.